Bizdə məsəl üçün bəzi şeylər daha öncədən bilinir, maraqsızdır. Məsəl üçün elə bir iki şey misal çəkən, kinonun axırını bilirsənsə, kinoya baxmaq maraqsız olur. Amma buradakı kinonun axırını bilmirsənsə, hər şey ola bilər. Ona görə oturub izləyirsən, maraqlı gəlir, həyəcanlanırsan. 17 ildir Türkiye'de yaşayan Azər Haqverdiyev Demokratiya və Sıçrayış Partiyası adından Türkiye'de baş tutan seçkiləri müşahidə edir. Binamız bəzən deyirlər ki, bir neçə partinin genel mərkəzindən daha böyükdür. Məmləkət partililər daha çox deyir ki, siz bu pulu hardan alırsınız? Partiya altılı masada təmsil olunur. Prezidentliyə namizədi Kemal Kılıçdaroğludur. Azər deyir ki, müxalifəti təmsil etdiyi üçün bəzən tənqid olunur. Bəzən eleştirirler, sən niyə müxalifəti dəstəkləyirsən? Mən də deyirəm, Türkiyənin mən daha güclü olmasını istəyirəm ki, məsələn, müharibə yerinə masada həll eləyə bilək işlərimizi. Bu da mütləq Türkiyənin demokratikliyindən keçir, güclü olmasından keçir. Çünki Türkiyənin daxilində olan problemlər istər-istəməz xaricinə də təsir eləyir. Güclü Türkiyə, güclü Azərbaycan deməkdir. Demokratik Türkiyədə elə demokratik Azərbaycan deməkdir. Ankara'da təhsil alan Şəhla Aslan Türkiye'de seçici aktivliyinə diqqət çəkir. O bildirir ki, Azərbaycandan fərqli olaraq Türkiye'de seçici səsi ilə fərq yaradacağına inanır. Buradaki xalq, millət öz səsinə sahib çıxır. Əlbəttə ki, mən də hesab edirəm ki, Azərbaycanda da belə olmalıdır. Millət, xalq, vətəndaş öz səsinin fərqində olmalıdır. Mənim səsim necə dəyişə bilər, nəticələrə necə təsir edə bilər? Və durduq yerdə mən bunu dəstəkləyirəm, onu dəstəkləyirəm fanatikcəsinə deyil. Mən bu şəxsi, bu partiyanı nə üçün dəstəkləyirəm, bu xalqıma nə vaad edir? Azər Haqverdiyev Türkiyə siyasəti içində kariyera qurmaq istəyir. Arzusu Türkiyənin demokratik ölkəyə çevrilməsidir. O hesab edir ki, Millət İttifaqının hakimiyyətə gəlməsi Azərbaycanla münasibətləri dərinləşdirəcək. Birə-bir məsələn Ali Babacanla da soruşmuşam, Ahmet Davutoğlu'nla da soruşma imkanım olubdu, sual vermə. Sual vermişəm ki, siz hakimiyyətə gələndə Azərbaycanla əlaqələrinizdə nə kimi dəyişikliklər olur? Onlar da Azərbaycan elə bir ölkədir ki, iqtidarın kim olmasından asılı olmayaraq bu əlaqələrə heç bir xələl gəlməyəcək. Türkiyədə keçirilən prezident seçkisi ikinci turda davam edəcək. İkinci tur mayın 28-də baş tutacaq.